son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zınqrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Şuşanın işğaldan azad edilməsi bizim gücümüzü göstərdi. Ordumuzun peşəkarlığını, hərbiçilərimizin cəsarətini, qəhrəmanlığını göstərdi. Oxu 24 xəbər verir ki, bunu Azərbaycan Prezidenti İlham Əliyev işğaldan azad olunmuş əraziləri səfəri zamanı deyib. Şuşanın götürülməsi çox böyük peşəkarlıq, cəsarət tələb edən əməliyyat idi. Əminəm ki, bu əməliyyat dünya hərbi tarixində xüsusi yer tutacaq. Çünki bu əməliyyatı bizim qəhrəman hərbiçilərimiz dağlardan, meşələrdən, cığırlardan keçərək yalnız yüngül silahlarla silahlanmış şəkildə azad ediblər. Şuşanın işğaldan azad edilməsi bizim şanlı qələbəmizdir deyə Prezident İlham Əliyev vurğulayıb. Qəbul edilən bəyanatın yenidən yazılması cəhdlərini görmürük. Düzgün anlayıramsa, hazırda Ermənistanda qəliz müzakirələr gedir. Öz ölkəsinin maraqlarını dəstəkləmək üçün Birləşən 17 partiya bəyanatının bir mənalı olaraq hansısa dəyişikliyə uğramasına qarşı çıxıblar. Axaraz reporta istinadən xəbər verir ki, bu fikirlər Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov söyləyib. Biz buna istinad edirik və belə bir cəhdlərin olmaması üçün əlimizdən gələni edəcəyik deyə Lavrov qeyd edib. Xarici İşlər Nazirinin başçısı həmçinin ABŞ Dövlət Departamentinin Azərbaycan, Rusiya və Ermənistan liderlərinin bəyanatının detallarını izahının vacibliyi barədə açıqlamasını anlaqsız sayır. Ermənilər Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyevin Twitter hesabını şikayət edərək bağlatdırıblar. Publikası xəbər verir ki, hazırda səhifədə paylaşılan heç bir Twitteri görmək mümkün deyil. Qeyd edək ki, müharibə günlərində əsl informasiya meydanına çevrilmiş hesabın 200 min civarında izləyicisi var. Qarabağda aktiv döyüşlər davam edən zaman Xan kəndindən qaçan ermənilər yenidən geri dönməyə başlayıb. Oxu 24 xəbər verir ki, bu barədə görüntüləri Sputnik Armeni saytı yayıb. Görüntülərdən məlum olub ki, ermənilər bir aydan artıqdır ki, Xan kəndini tərk ediblər. Noyabr tarixindən etibarən Azərbaycanın milli avia daşıyıcısı Bakı-Naxçıvan-Bakı marşrut üzrə uçuşları bərpa edir. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən redaktor aza bildirilib ki, reyslər hər gün həyata keçiriləcək. Bakıdan uçuş saat 13:00-dan, Naxçıvandan uçuş saat 16:10-da baş tutacaq. Hava gəmisinə COVID-19 testi üzrə mənfi nəticə barədə araş təqdim edən sərnişinlər buraxılacaq. Pandemiya dövründə reyslərin sayının məhdud olduğunu və yüksək tələbatı nəzərə alaraq qeyd edilən istiqamətdə avia biletlərin satışı ardıcılıq prinsipi ilə həyata keçirilir. Beynəlxalq hüquqa görə Qarabağ həmişə Azərbaycanın ayrılmaz hissəsi olub. Redaktoras xəbər verir ki, bunu Rusiya 24 telekanalına müsahibəsində Rusiya Federasiyasının prezidenti Vladimir Putin deyib. Onun sözlərinə görə, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı müdaxilə edə bilməz. Heç kim Ermənistana təcavüz etmir. Vladimir Putin qeyd edib ki, Ermənistanın Qarabağla bağlı hazırki razılaşmadan imtina etməsi ölkə üçün intihar olar. Onun sözlərinə görə, razılaşmadan imtina böyük səhv olar. Rusiya sülh məramlıları Laçın dəhlizini və Xankəndinə qədər yolu minalardan tam təmizləyib. Yeni Sabah xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor İqor Koneşenkov ötən gün keçirdiyi brifinqdə bildirib. Rusiya sülh məramlıların kontingentinin mühəndis bölmələri Laçın dəhlizini və Xankəndinə qədər yolu minalardan, patlayış təhlükəsi olan əşyalardan, vurulmuş və zədələnmiş texnikalardan tam təmizləyib. Ötən gün saat 10:00-dan Laçın dəhlizi mülki nəqliyyat vasitələrinin tam təhlükəsiz hərəkəti üçün açılıb deyə İqor Koneşenkov qeyd edib.
Dövlət Təhlükəsizliyi Xidməti, Azərbaycan Respublikasının Xarici Kəşfiyyat Xidməti və Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətində zabitlərin həqiqi hərbi xidmətinə könüllü daxil olan vətəndaşlar birbaşa kadr zabit heyətinə keçiriləcək. Publikas xəbər verir ki, bu Prezident İlham Əliyevin ötən gün imzaladığı hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanunun tətbiqi və hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun tətbiqi və Azərbaycan Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin haqqında əsasnamənin təsdiqi barədə fərman dəyişiklik edilməsi haqqında fərmanda əksini tapıb. Fərmana əsasən dövlət Təhlükəsizlik Xidməti, Azərbaycan Respublikasının Xarici Kəşfiyyat Xidməti və Azərbaycan Respublikasının Dövlət Sərhəd Xidmətində birbaşa kadr zabit heyətinə könüllü daxil olanlar üçün hərbi xidmətə daxil olmaları barədə əmrin imzalandığı gün həqiqi hərbi xidmətin başlanğıcı sayılacaq. Hərbi əməliyyatlar bitənə qədər Dağlıq Qarabağda vəziyyət kritik idi. Hər saatin hesabı gedirdi. ATƏT-in Minsk qrupu çərçivəsində danışıqlar aparmaq mümkün olmadı. Axaras xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Rusiya 24 telekanalına müsahibəsində deyib. Vəziyyət belə bir şəkildə inkişaf etməyə başladı, ümumiyyətlə gözlənilən bir şey baş verdi. Yəni Azərbaycan ordusu Şuşanı nəzarətə götürdü. Başnazir Paşinyan xalqına müraciət edərək dedi ki, vəziyyət erməni tərəf üçün kritikdir. Xankəndinin tutulması və daha da irəliləmək imkanı yaranıb. Rusiya Prezidentinin sözlərinə görə, həmin vəziyyətdə döyüşlərin dayandırılmasında İrəvan maraqlı idi. Ermənilər tərəfindən girov götürülən azərbaycanlılar Dilqə Məskərov və Şahbaz Quliyevin hazırda da saxlanıldığı məlum olub. Yeni Sabah xəbər verir ki, bu barədə mətbuat aza Dilqə Məskərovun oğlu Kürdoğlu Əskərov məlumat verib. Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşlarının dünən mənə verdiyi məlumata əsasən, atam Dilqəm Əskərov Şuşa həbsxanasından çıxararaq öncə Qrosiya aparıblar. Bir müddət orada saxlanıldıqdan sonra Şirak'a aparıblar. Noyabr 13-dən atam Şirak vilayətində həbsxanada saxlanılır. Beynəlxalq Qırmızı Xaç Komitəsinin əməkdaşları həbsxanada atam gilə baş çəkdikdən sonra bizə məlumat verdilər. Bildirdilər ki, hər şey normaldır, vəziyyət nəzarətdə saxlanılır, deyə Kürdoğlu Əskərov bildirib. Qeyd edək ki, Qarabağ döyüşləri ərəfəsində Dilqə Məskərov və Şahbaz Quliyev ermənilər tərəfindən Şuşa həbsxanasından çıxarılıb. Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramov və BMT Baş Katibi Antoni Guterres arasında telefon danışığı baş tutub. Xarici İşlər Nazirinin Mətbuat Xidməti İdarəsindən konkret azar verilən məlumata görə Ceyhun Bayramov atəşkəs və bütün hərbi əməliyyatların dayandırılması ilə bağlı 10 noyabr tarixli birgə bəyanatın icrası ilə bağlı vəziyyət barədə qarşı tərəfi məlumatlandırıb. Azərbaycan işğaldan azad olunan ərazilərinin tamamilə dağıdılması, bu ərazilərdəki bütün infrastruktur yerlə yeksan olunması, eləcə də razılaşmaya əsasən qısa zamanda Azərbaycanın nəzarətinə qaytarılacaq ərazilərdəki qeyri-qanuni hərbi birləşmələr və qanunsuz məskunlaşan insanlar tərəfindən hazırda törədilən cinayət xarakterli əməllər, o cümlədən ətraf mühitə zərər verilməsi, meşələrin qırılması, evlərin yandırılması, mədəniyyət abidələrinin talan edilməsi və s. Baş katibin diqqətinə çatdırılıb. Ceyhun Bayramov bütün bölgənin bərpası ilə bağlı geniş miqyaslı işlərin görülməsinin tələb olunduğunu qeyd edərək, bu xüsusda Azərbaycanın həyata keçirəcəyi tədbirlər çərçivəsində müvafiq beynəlxalq təşkilatlar o cümlədən BMT ilə məşqdaşlıq etmək niyyətini ifadə edib. Baş katib Antoni Guterresin hərbi əməliyyatların dayandırılması ilə bağlı birgə bəyanatın imzalanmasının razılıqla qarşılandığını vurğulayıb. Baş katib ərazilərin bərpası ilə bağlı məsələdə BMT-nin biləcəyi vacib rolu qeyd edib. O həmçinin məcburi köçkünlərin öz evlərinə geri dönməsi ilə bağlı müvafiq dəstəyin göstərilməsinin vacibliyini bildirib.